vam bu soru. Bugün sizlerden Minecraft'ı yükleyeceğiz ve başka bir araçımı yenemeyeceğim. Mesela görürsünüz Minecraft yüklenir ve her çıza 10 like atmak unutmayın. Elemeyeceğim. Gireceğim, yükleyeceğim, oynayacağım. Başlayalım. Birinci yerde Google'a ya da Chrome'a özür bilirsiniz. Yazırıq 5 Playroom. Rus saytıdır. Bir ikidən söz deməli yazılmalıdır. Öcəməz su. Girdik. Girdik. Nə? Xaçına aiddir. Bunu yazırıq. Minecraft. Yəni Minecraft. Yazdıq. Axtarır. Gedirik. Bu daha Minecraft Pocket Edition. Və burada çoxlu var. Məsələn final. 1.6 versiyası, beta, 1.7 versiyası, modlar və x86. Ən yaxşı elə finalını yükləyərsiniz və oynayarsınız. Beta da oyun donur, finalda isə hər şey yaxşıdır. Yürük, gözləyirik yükləməsin. 5 saniyədə qalır, 7 saniyə başlar, 5 saniyədir. 3, 2, 1, skaçat fayl, ok, gözləyirik. Gördüyünüz kimi başlayır. O vaxta qədər isə mən sizə niyə bu qədər vaxtı deyimi deyəcəm. Mənim necə deyim? Kurslarım olmuşdu. Dərsə gedirdim. Ona görə isə bu qədər vaxtı YouTube-da deyildim. İngilizce kurslarına gedirdim onun bir yerdə. Necə davam edirik? Yükləndi yoxsa yox? Dostlar, burada mənim bir dənə vacib informasiya gəldi. Mekton kanalına abunə olmasanız, 5 saniyə ərzində abunə olmasanız, 1 milyon dolar itirəcəksiniz. Abunə olsanız, sizə bir villa hədiyə eləyəcəm. Amma yuxuda. McDonald'ın kanalı aşağıda. Minecraft gözleri küremesin. Başım zayıflıyor. Yaxşı devam edeyim. Necə oxunursa oxunsun. Kalır. Biraz kalır. Dostlar, indi yanıma McDonald gəldi. İndi mikrofonu McDonald'a verirəm. Hamınıza salam dostlar. Bugün sizlərlə Zenamın kanalındayıq. Mənim kanalım MC10-dir. Ona girib baxa bilərsiniz. Və gördüyünüz kimi Minecraft içində girir. Android Oyun Club. Android Oyun Club'dan da yükləyə bilirsiniz. Amma ən sandı 5 Playroom-da yükləmək üçün Android Club-da hələ bir də Mail.ru-ya girməlisiniz, o da uzundur. Ən qısası girəsiniz başqa saytdan yükləyirsiniz. Ən yaxşı elə 5 Playroom-dan. Uşaqlar, həm də bu Zenam çox şeylər bilir və mənə çox şeylər öyrədir. O sizə həm Minecraft istədiyiniz şərhləri altından yazın şərhlər və o sizə öyrətsin necə yüklənir, necə eləyir və sözü Zenama verək. Hər şey düz deyir. İstədiyiniz bir oyun varsa komentlərdə yazın və oyunu tapacağam və sizə aid bir video çəkəcəm. Yəni gördüyünüz kimi oyun yükləndi və burada rus dilində heç nəyə başa düşmək çətindir. Hər şey başa düşmək çətindir. Nə dedim mən? Geri yazıqa seçirik öz dilimizi. Mən türkcə götürəcəm çünki Azərbaycan dilinə yaxın odur. Oyna. Yeni oluşdur. Yeni dünya oluşdur. Ad qoya bilərsiniz. Siz qoymayın. Mən qoymayacağım çünki vaxtım azdır. Tez video seçməliyəm. Qısa video seçirəm. Gözləyirik yükləməsin.
gidecek. Ve yüklendi. Koşuldu. Şimdi size istediğinizi ilerlerim. Mesela her şey isteği gördünüz mü? Hiçbir setimiz yoktu. Şirirsiz zor ise oynayıyorsun. Ben o zaman rahat edeyim. Koy ayarlar. Dokunmam. Azalt. 35 elemanı yönden. 35. Hazır. Geç. Oyuna devam et. Güzelsin. Burada videomu sonuna çattık. Like atıp abone olmayı unutmayın. İstediğiniz bir yorum varsa komentlerde yazın. Ben o videoyu oyunu kapatacağım. Ve ben gittim Minecraft oynamaya. Sağ olun.